Salam. Dünyada COVID-19 pandemiyasına göre, yani koronavirusa göre vurulan vaksinasiya devam edir. Eyni zamanda bu vaksinasiya Azerbaycan'da tətbiq olunur. Artık 65 yaş üzeri insanlara peyvend olunur ve isterdim ki peyvendle bağlı bir neçe suallarımız olacak ki buna da təbibin nümayəndəsi, eyni zamanda həkim infeksionist Nəzrin xanım Mustafayeva cevablandıracak. Nəzrin xanım, hoş gelmişsiniz. Hoş geldin. Nəzrin xanım, peyvendler adeten bir neçe ile hazırlanırdı. Yani biz COVID-19 koronavirusla yani tanış olanda, bu virus hakkında artık məlumatlananda mart aylarında, bu vaxta kimi, yani vaksinasiyaya kadar biz belə deyimlər eşidirdik ki, hələ 3-4 il çəkəcək, 4-5 il vaksinasiyanın hazırlamağı həmişə belə olub. Amma bir ilə yaxın oldu, artık COVID-19, yani koronavirusun vaksinasiyası hazırdır, vaksini. Yani vaksinde insana zərər verəcək nəsə ola bilərmi, yani bu tez müddətdə hazırlanan bir vaksində? Bəli, bu suallar bizə çox ünvanlanır. Hər kəs narahat edən məsələdir ki, qısa müddətdə hazırlanmış bir peyvəndə biz nə qədər güvənə bilərik. Onu qeyd edim ki, pandemiya dövrünü nəzərə alaraq, bu qədər yəni, əhali kütləsini bu xəstəliyin belə deyim, öz cənginə alması ilə bağlı olaraq, bu işdə peyvənd hazırlanması prosesi olduqca sürətlə həyata keçirildi. Və digər peyvəndlər üçün tələb olunan mərhələlər, strategiyalar bu peyvənd üçün nisbətən qısa tutuldu və bir çox mərhələləri xüsusilə də təsdiq olunma mərhələsidir, ilkin klinik faza dövrləridir. Misal üçün, daha önceki peyvəndlərdə 12-36 ay ərzində əhatə olunan birinci, ikinci faza bu peyvənddə daha qısa müddət ərzində, 6-8 ay müddəti ərzində yekunlaşmış oldu və bir mərhələ bitmədən nəticələr açıqlanırdı, mərhələ bitmədən digər mərhələyə keçirildi peyvənd çalışmalarında. Eyni zamanda bu məsələ üçün, COVID-19 peyvəndinin hazırlaması üçün yatırımlar da çox kifayət qədər oldu. Misal üçün, digər hər hansı bir peyvəndə, hər hansı bir xəstəliyə qarşı biz peyvənd çalışmasına başlasaq, bu dünyanın diqqətini nə qədər çəkər sual altındadır. Lakin COVID-19'a mübarizədə hər kəs bu işdə maraqlı olduğuna yəni, görə, pandemiya olduğu pandemiya üçün, olduğuna bəli. Görə, bəli, yatırımlar da çox külli miqdarda oldu. Eyni zamanda bu virusun müasir texnologiyalar sayəsində virusun genomu çox tez bir şəkildə təqdim olundu. Yəni, yanvar ayının sonunda artıq Çində pandemiya səbəb olan virusun genom quruluşu tam olaraq açıqlığı ilə təqdim olunduğuna görə bu özü də bir növ peyvəndləmə prosesini sürətləndirməyə səbəb oldu. Lakin təbii ki, hal-hazırda da peyvənd çalışmaları davam etməkdədir. Təcili istifadə üçün bir neçə peyvənd təsdiqlənsə də, onlar hal-hazırda üçüncü faza çalışmalarını tam da yekunlaşdırılmış hesab olunmur. Uzun müddətli çalışmalara, araşdırmalara ehtiyac vardır. Lakin belə deyərdim, peyvənd üçün bizdə onun effektivliyindən daha çox tələb olunan şərtlər nələrdir? Onun təhlükəsizliyidir ilk öncə, insana zərər verməməsi ilə bağlı. Və indiyə qədər təsdiq olunmuş, yəni istifadədə hal-hazırda olan peyvəndlərdə də təhlükəsizlik məsələsi tam olaraq təmin olunduğuna görə, yəni bu bizə arxayınlıq verir ki, geniş əhali kütləsi üzərində bu peyvəndlərin tətbiqini həyata keçirdik. Bir də peyvənd iki mərhələli olur da, keçirilir həyata. Birinci doza vurulur və 28 gün sonra ikinci doza vurulur. Mən istəyərdim ki, bundan danışaq. Yəni birinci və ikinci dozanın təsiri eynidirmi? Niyə iki mərhələlidir? Niyə bir mərhələli deyil? Niyə bütün doza, misal üçün, bir dəfə vurulmur? Peyvəndin müəyyən bir dozası ilk dəfə vurulduqda, burada məqsəd biz daşıyırıq əsas, orqanizmlə antigeni tanış etmək məqsədli birinci doza vurulur. Bu təsiri zəif olur və həmin müddətdə orqanizm artıq peyvəndlə yeni tanış olmuş olur, daha doğrusu antigen yeni tanış olmuş olur, onu nə gözlədiyini bilmiş olur və antigenini bilir. Ona uyğun olaraq müəyyən bir cavab reaksiyası hazırlayır. Yəni bu ilkin mərhələ tanışlıq mərhələsidir. Bu mərhələnin nəticəsi olaraq biz çox cüzi şəkildə bir qorunma əldə edirik. Yəni tam peyvəndin effekti bilinmir bu zaman. 28 gündən sonra isə bu təxmini bir rəqəmdir, 28 gün ikinci doza həyata keçirilir ki, bu zaman artıq eyni həmən dozada həmən tərkibli peyvənd olur. Aha. Bu, belə deyərdim, cavab reaksiyasını, immuniteti daha da möhkəmləndirmək, daha çox
antitel sintezinə səbəb olmaq üçün ikinci doza həyata keçirilir. Yeri gəlmişkən, antitel dediniz, vaksinasiyadan əvvəl hər hansı bir analiz tələb olunurmu? Bilirəm, bu sizin çox ünvanlanan suallardan biridir. Və ya antitel neçənin altında, neçənin üstündə olmalıdır? Yəni, istəyirdim bu məqamlara da aydınlıq gətirir. Belə deyim, yəni vaksinasiyadan öncə hər hansı bir analiz verməyimizə, hər hansı bir müayinədən keçməyimizə ehtiyac yoxdur. Çünki vaksinasiya üçün ciddi əks göstərişlər mövcud deyil. Amma pozitiv korona xəstəsi təbii ki, onsuz da yəni həmin şəxs həmin dövrdə bilir özü, yəni aktiv COVID xəstəsi olması müəyyən bir simptomları olur, qızdırması olur. Bu həmin vaxt xəstə özü bilir. Yəni xüsusi bir qan analizinə falan ehtiyac yoxdur. Və bəli bu çox tez-tez ünvanlanan sualdır ki, mən xəstəliyi keçirtmişəm. Müəyyən bir qədər immunoqlobulin formalaşıb bu qanda, mənə peyvənd olarmı? Bu şəxslər üçün tibbi əks göstəriş yoxdur peyvəndə görə. Xəstəlik keçirmiş şəxslərdə peyvənd olunmalıdır, tövsiyə olunur hətta. Lakin məhdud sayda olduğuna görə hal-hazırda əlimizdə peyvəndlər, son 6 ayda xəstəlik keçirmiş şəxslər, yəni pozitiv olaraq ümumi yəni sistemə daxil olmuş şəxslər 6 ayı tamam olana qədər peyvənd oluna bilməyəcəklər. Yəni sistem bloklanmış şəkildə də o şəxslər üçün. Məsəl üçün, mən əgər tutalım, COVID, koronavirus tutmuşdum da, yoluxmuşdum. Məsəl üçün, 3-cü ayıdırsa, mən indi gedib hətta müraciət belə etsəm, sistemdə adım yəni bloklanıb 6 ay ərzində. Həm COVID keçirdiyinizə görə, yəni sistemdə artıq bu öz əksini tapdığına görə, həm də yaş qrupunuza görə, yəni strategiya uyğun olaraq da bu alınmayacaq sizdə. Və tibbi olaraq yenə deyirəm, əks göstəriş yoxdur. Yəni bir ay öncə keçirdən xəstələr belə peyvəndə cəlb oluna bilərlər. Sadəcə olaraq peyvənd sayı kifayət qədər olmadığına görə 6 aylıq belə bir müddət qoymuşuq. Amma bu 65 yaşlara aid deyil, bu həkimlərə aid deyil, düzdür? Yəni hər kəsə aiddir. Hər kəsə son 6 ay ərzində 65 yaşında üstündə olsa belə, tibb işçisi olsa belə. Çünki təbii keçirilmiş xəstəliyin özünün də qoruyuculuğu var. Yəni biz xəstəlik keçirmişsə müəyyən bir immunitet əldə etmişik. Çox nadir hallarda olsa da ikinci yoluxmalar müşahidə olunur təbii ki. Məhz o şəxslər üçündür vaksinasiya tələb olunur. Lakin bu peyvənd sayına görə 6 ay müddətində onlar biraz uzaqdan tutulacaq. Aydındır. Bəs vaksin vurulduqdan sonra nə qədər müddət, nələrə diqqət etməliyik? Biraz da bu haqda danışaq. Vaksin vurulduqdan sonra ən yaxşı halda mən ortalama, yəni bütün peyvənd çalışmalarının nəticəsini birləşdirərək deyirəm, 70-80% halda biz qorunmuş hesab olunuruq və peyvəndlənmə prosesi kütləvilik əldə etməyənə qədər, yəni mən misal üçün öz ölkəmiz üçün deyirəm, ən azından 60-70% əhalini əhatə etməyənə qədər o peyvəndlənmə zamanı, o 30% qalan hissə ki var ki, hansı ki onlarda peyvənd də öz təsirini göstərməyəcək, o insanlar hələ də təhlükə altındadırlar və əhalinin böyük bir hissəsini təşkil etmiş olurlar. Bu səbəbdən peyvənd olunsaq belə, ən azından il sonuna qədər peyvəndləmə prosesi ölkəmizdə və dünyada kütləvilik əldə edənə qədər biz qorunma tədbirlərinə riayət etməliyik. Çünki əhalinin həssas qrupları var, özümüz yoluxmasaq belə və yaxud da peyvənddən sonra yoluxduqda xəstəlik bilirik ki, çox zəif əlamətlərdən keçirdə bilərik yenə də. Çox zəif əlamətlərlə keçirsək belə digərlərinə yoluxdura bilərik. Yəni, başqa insanların xəstələnməsinə səbəb ola bilərik. Bu səbəbdən ilk öncə riayət etməli olduğumuz sırf qorunma qaydaları, şəxsi gigiyena qaydaları, yenə maska istifadəsi, məsafə kütləvi məkanlardan uzaq durmaq bu kimi hallardır ki, diqqət etməliyik. Amma xüsusi olaraq tibbi bir göstəriş olaraq, peyvənddən sonra sadəcə həmən gün ərzində, ilk 24-48 saat ərzində belə deyərdim, daha çox dincəlməyə, istirahətə üstünlük vermək, bol maye qəbulu, bəzən ola bilir ki, bir sıra şəxslərdə yerli ağrı, qızarıqlıq, qolda ağrı müşahidə olunur. Nəzrin xanım, əzginlik verə bilər? Bəli, yorğunluq, halsızlıq, xəstəlik halı kimi müşahidə eləyə bilərik ilk 48 saat ərzində. Bu zaman ağrı kəsicilərdən istifadə edə bilərik, paracetamol tərkibli, bol mayı qəbul edə bilərik, qol nahiyyəsini biraz hündürdə saxlamaqla, yəni ağrını azalda bilərik. Bu kimi hallara diqqət etsək kifayətdir. Bəs vaksinasiya üçün yaş həddi varmı? Yəni uşaqlar, böyüklər, yəni hər kəs vaksin oluna bilər də belə çıxır? Əslində, hər kəs vaksin oluna bilər, lakin peyvənd çox yeni olduğuna görə, uşaqlarda və hamilə qadınlar üzərində tədqiqatlar olmadığına görə və məhdud sayda olduğuna görə, verilən məlumatlar, açıqlanan nəticələr tam bizi qane eləmir, tam arxayın ola bilmirik.
O səbəbdən və eyni zamanda uşaq yaşlı xəstələrində bu xəstəliyi yüngül keçirdiyini nəzərə alaraq onlara vaksinasiya olunmayacaq. Yəni bir müddət ən azından uşaqlar üzərində də tədqiqatlar yekunlaşıb tam arxayın təhlükəsiz nəticələr açıqlanana qədər. Biz Nəzrin xan bir də sual verim əlavə. Deyirdilər ki, uşaqlar daha yüngül keçirir. Amma bəzi valideynlər var ki, mən özüm şəxsən söhbət etdiyimdə deyirlər ki, bizim uşaqlar yəni çox ağır keçirtmişdi COVID, yəni koronavirusu. Biz nə ilə bağlıdır? O uşaqların da paralel hansısa bir xəstəliyi olur onunla bağlıdır? Biz danışanda ümumi yəni toplum üçün danışırıq. O demək deyil ki, yəni heç bir rəqəmlərdə siz 100% nəticəni görə bilməzsiniz. Adi insanlar arasında belə bu faizlərlə ifadə olunur. Böyük əksəriyyəti uşaqlarda xəstəliyi ağır keçirtmə faizi 0.2%-ə bərabərdir. Bütün toplum üzərindən hesablasaq 0.2% yəni, hallarda bəli, xəstəlik ağır keçə bilər. Həmin o qrupa daxil olmuş ola bilərlər. O uşaqların yanaşı hər hansı bir başqa problemi ola bilər. Hətta valideyn özü belə xəbərsiz ola bilər. Bir neçə xəstəliyi eyni anda keçirtmiş ola bilər. Bəli. Başqa uşaq yaşlarında daha ağır gedişata səbəb olan virus xəstəliklərimiz var ki, onu keçirmiş ola bilərlər həmin uşaqlar. Yəni bu qrup xəstələrlə də bəli rastlaşırıq. Biz indi təbii ki, günümüzün aktual bir mövzusudur, məsələsidir, problemidir, xəstəliyidir bu COVID-19. Biz elə aylardır ki, sırf bu virusun üstünə köklənmişik. Yəni qrip virusudur, digər respirator viruslardır filan, hamısını yəni unutmuşuq. Düzdür, ara sıra xəbərdarlıq olunur həkimlərimiz tərəfindən. Amma digər viruslara yoluxma olarsa necə reaksiya olacaq vaksin olunan insanlar, yəni digər virus tutarlarsa əgər, hər hansı bir infeksiya tutarlarsa? Öncəliklə onu qeyd edim ki, ən çox bizim müşahidə elədiyimiz toplum arasında viruslar, respirator viruslardır demək olar ki, il ərzində bir neçə dəfə həm özümüz, həm yaxınlarımız xəstələnir, xüsusilə də kiçik yaşlı uşaqlar. İndi uşaqlar onlarda arasında yeri gəlmişkən rotavirus var. Yəni buradan elə valideynlərə səslənirəm ki, çox diqqətli olsunlar bu arada. Yəni hər kəs ki bu koronaya görə uşağı qoruyur, bildiniz necə? Digər virusu misal üçün düşünmürlər. Bəli, məhz ona gətirmək istəyirdim ki, əslində müşahidə etsək əgər bu son bir il ərzində xəstələnmə halları, yəni digər uşaqlar hər zaman qış mövsümündə xüsusilə yeni məktəbə başlayanlar, bağça yaşlı uşaqlar il ərzində 5-6 dəfə xəstələnirdilər. Amma son bir il ərzində biz onu müşahidə etmirik. Nəyə görə? Çünki həm tədris prosesi bir müddət ləngimişdi və eyni zamanda COVID-19 infeksiyasına qarşı qoruyucu tədbirlər bizi digər respirator infeksiyalardan da qoruyur. Yəni, hamısının yoluxma yolu eynidir. Tənəffüs yolu yoluxan xəstəliklərdir və biz əgər maska istifadə ediriksə, sıxlıq məkanlardan uzaqda duruqsa, bağçaya getmirsə uşaqlar, kontakta olmursa, məktəbə getmirsə, bu zaman o biri xəstəlikləri keçirtmə ehtimalı da sıfıra hətta deyərdim, cəmiyyət arasında enmiş vəziyyətdədir. Vaksin məsələsinə gəldikdə isə COVID-19 virusuna qarşı olunan vaksin sadəcə bizi yeni növ koronavirus infeksiyasından qoruyur. Yəni onun digər ona spesifik olaraq, xüsusi olaraq bu virusun genomuna uyğun hazırlandığına görə digər xəstəliklərdən bizi qoruma şansı yoxdur. Amma misal üçün tutalım koronavirusuna görə vurdurulur vaksin və eyni zamanda həmin adam qrip vaksini də vurdurmaq istəyir. Bəli, bəs bunların arasında məsafələr necə olmalıdır arxa-arxaya? Eyni gündə vurula bilər. Həmin vaksin eyni gündə vurula bilər, bəli. Lakin bəzən olur ki, mövsümü nəzərə alaraq... İki vaksin eyni gündə olar? Bəli, əlbəttə. Bir neçə vaksin hətta bir gündə vurula bilər. Amma arada fasilə varsa əgər, bugün COVID-19 vaksin vurulubsa və yaxud da influenza virusu vurulubsa, ikinci vaksin əgər həmən gün vurulmayıbsa, 2 həftə fasilə ilə vurulmalıdır. Ya eyni gündə vurulmalıdır, ya 2 həftə fasilə ilə. Bəli. Canlı viruslarda isə bu fasilə 1 ay müddətində gözlənilməlidir. Bir də Avropa ölkələrindən, misal üçün, bu xəbərləri alırıq da, yeni mutasiya uğramış virus növü. Braziliya növü var, nə bilim, İngiltərə növü var. Yəni, tutalım, istərdim bu haqda danışaq. Bizdə ölkədə bununla bağlı vəziyyət, eşitdiyim qədər ilə hələ sakitçilikdir. Amma bu vaksin, bu virusun qarşısını ala bilirmi? Bu vaksini vurduranlar bu virusu necə keçirəcəklər? Elə olduğu kimi ağırdırsa ağır, paralel xəstəlikləri varsa çətin, yoxsa ki daha yüngül keçirəcəklər?
Ölkəmizdə hələ ki bu yeni növ mutasiyalara rast gəlinməmişdir. Bunun da başlıca səbəbi ondan ibarətdir ki, gediş-gəliş hal-hazırda məhduddur və ölkəyə daxil olan müəyyən qrup şəxslərdə COVID-19 testi verdikdən sonra daxil olurlar. Lakin biz necə ki bu hal-hazırda keçirdiyimiz xəstəlik Çindən yarandı və bir neçə ay ərzində ölkəmizə gəldi. Digər mutant ştamlarında gəlmə ehtimalı var təbii ki. Ümumiyyətlə Türkiyədə var, Nəzrin xanım, Türkiyə ilə də ki, yəni bəli. Uçuşlar bizdə var. Sadəcə olaraq düzdür. Amma uçuşlar azdır, 80... sırf nəticələrə görə uçulur. Yəni bəli. Pozitiv olanları təbii ki, uçuşlara buraxmırlar. Bəli, yəni 80 olanlar. Milyon əhali üçün onları da aşkar olan sayılar çox azdır. Ümumiyyətlə, RNT tərkibli viruslar daim mutasiya uğrayırlar. Yəni bir neçə müddətdən beri onlar tez-tez mutasiya uğrayıb yeni xüsusiyyətlər əldə edirlər və son bir il ərzində də COVID-19 virusu da dəfələrlə mutasiya uğramışdı. Lakin bu son 3 ştamın məşhur olmasının səbəbi virusun xeyrinə bir mutasiya əldə etməsi oldu. Yəni, deməli, virus bir gün bizim həyatımızdan çıxıb gedə bilər. Gedə bilər, bəli. Onların böyük əksəriyyəti biz gözləyirik ki, ya mutasiya uğrayıb... Nə baxdı o gün? Yoluxduruculuğu qabiliyyətini itirəcək və yaxud da virulentliyi azalacaq, ən azından öldürücülüyü azalmış olacaq. Necə ki, il ərzində biz bir neçə dəfə qızdırmalı xəstəlik keçirdir, amma heç bir ağırlaşması olmur. Bu da elə bir xəstəliyə çevrilə bilər, mövsümü bir xəstəliyə çevrilə bilər. Və peyvənd məsələsinə gəldikdə isə hal-hazırda istifadə olunan peyvəndlər, yəni son açıqlanan belə deyim, məlumatlara biz də istinad edib deyirik ki, bəli, təbii ki. Bu yeni mutasiya uğramış viruslara müəyyən qədər təsirlidirlər. Yəni, peyvənd olunmuş şəxslər yeni növ mutasiya ilə əgər yoluxarlarsa, əgər xəstəlik daha yüngül keçirtmələrinə səbəb olacaq. Yəni, ilkin açıqlanan nəticələr hələ ki bunlardır. Təşəkkür edirəm, çox sağ olun. Qeyd edim ki, ölkəmizdə və təbii ki, bütün dünyada vaksin tətbiq olunur. Bu, COVID-19-a qarşıdır, koronavirusa qarşı və biz vaksinasiyayla bağlı bugünün aktual suallarını verdik həkimimizə. Qonağım, təbibin nümayəndəsi, həkim infeksionist Nəzrin xanım Mustafayeva idi. Düşünürəm ki, dolğun cavablar verdi. Sağ olun, salamat qalın. Əsas məsələ sağlam olun.